Bu səslərin hamısını axıra kimi qulaq as. Hər şeyi danışacağam sənə. Bu video axıra kimi bax. Hər şeyi göstərəcəm sənə. Bəli, bu gün Adəm və Həvva serialının birinci bölümünü incələyirik. Elə başlayaq bu səsdən. Bu nöqtələr niyə var? Əslində mənim bir versiyam var. Sənin ənkə böyük... Yox, bu olmaz. Sən əsəblərimi ilə... Yox, bu da olmaz. Nə ola bilər ki? SOS. Niyə SOS? Okey, bunu videonun sonunda deyəcəm. Axır vaxtlar çox məşhurlaşıb bu söhbət. Narkotik, patı, matı. Efedrin, promidol, laşatka. 2019-da Barıqa obrazı ilə tutuzduran Mehdi Sadiq 2021-ci ildə qərar gəldi ki, bu yöndə daha geniş bir serial çəksin. Mən sənə Bakının ikinci üzündən danışacağam. Danışmağa da narkotikdən başlayacağam. Bizə narkotikin onlayn ticarəti haqqında geniş məlumatı verilir. Bəs bu böyük narkotik partilərindən, patı laboratoriyalarından niyə kim danışmır? Ebio, mən danışaram. Serialın əvvəlinə baxan Barıqalar təşviqə düşür. Yetim biznesi bağlayıb təcili aradan cırmaq lazımdır. A few moments later... Ay, sevgiyə kəsiymiş ki bu. Mən də ilk baxışda dokumental tərzdə bir film gözləyirdim, amma elə olmadı. Və mənə soxanda fikirləşmirdim ki, Bəxtiyar tapır mənə soxa. Serial narkotik alverçisinin gündəlik problemlərindən başlayır. Allah, qaqaşa səhv adresi göndərmişəm, Allah. Biri malı alıb satmaq əvəzinə özü istifadə edir, o biri ünvanların yerini qarışdırır. Bu nə məsuliyyətsizlikdir, qardaş? HR işə götürəndə hara baxır? Məllim, inşallah nə vaxt işə başlaya bilərəm. Məllim. Bunun iki mənası var. Ya bu Steve Jobsun qızıdır, ya da ki özünü öldürməyə gedir. Serioja, patladıq. Kimi oğurlamışsan bu telefonu? Allah qorulamamışam, zibil qutusundan tapmışam. Yalan danışma, indiki baxdır zibil qutusunda iPhone olur. Hansı vaxta olur bəs? Səhvini düzəltməyə çalışan filmin baş qəhrəmanı müştəridən qabaq ünvana çatmaq istəyir. Amma gecikir və ağlına belə bir variant gəlir. Onu polis kimi tutub gözünü qorxudub əlindəkiləri almaq. Paralel olaraq qızın ailəsi ilə də tanış oluruq. Rəfiqələr, zəng eləyək. Sən danışana o tapılar, bir qeyrət. Ata oğluna qarşı belə agresivdirsə, qızın evə qayıtmamağı normaldır. Qaqaş qızı görən kimi anası yadına düşür. Qızı anasına bənzədir. Sizinə 5 gram kokain var, mənə polislə qorxudursan? Qıza məsələni izah edən satış mütəxəssisi yaranan müvəqqəti narahatçılığa görə üzr istəyir. Üstümdəki kokaindir? 5 gram, 1750 manat. Oh my god! Xanım, müştəri daima haqlıdır deyiminə əsaslanaraq malı qaytarmaq istəmir. Nə edirsiz sabala? Qardaş, nişanımı da ötürməyə gəlmişəm, nə lazım idi? Nişanım dörd mənim. Gücdən salıb bura. Ha, nədir? Güclə salmışam, sözüm var. Getdi 1750 manat. Nə deyəmsən? Bu dəqiqə polisi yıxaram görərsiniz. Dəlixana salmışsınız burada. Hə, polis. İndi adam doğrudan da polisi çağırsaydı, serial elə burada da bitəcəkdi. Görünüşə baxılırsa, bu adamın mənasız cəsarəti hər an başına iş aça bilər. İrəlidə elə də olur. Hara gedirsən? O, içməyə. Bəlkə kokain də çəkdi. Yox, bu 100% ölmək istəyir. Bariqa dövrəm mən. Satış üzrə mütəxəssis. Mütəxəssisimiz neçə saatdır qızın nazı ilə oynayır, amma verdiyini ala bilmir. Adın nədir sən? Adəm, sən də? Həvva. Birdən xanımın tanışı peyda olur. Qaqaş, Azərbaycanlı sənsən? Hə, necə bəyəm? Bəs bilmirsən ki, hansı Azərbaycanlının yanında oturan qızdan belə danışmaq olmaz? Bu sözlərdən sonra mənim də üz ifadəm tamamilə belədir. Fikirləşmirsən, adamı neyini yəndə? Neyini yəndə? Qaqaş bildiyin, polis bölməsinə düşmək üçün bir dənə səbəb axtarır. Amma bəxt həmişə onun tərəfində olur. Bəlkə elə buna görə yaracılar onun adını Bəxtiyar qoyub. Gözləmədim nə? Bəxtiyar 1750 manata tüpürüb əsəbdən çıxıb getmək istəyir, amma bu səfər qız imkan vermir. Qızıma bax mən. Kiməm mən? Hara getsən? Evə, qan itirib öləcəm, gəlsən gəl. Okey, oğlanı başa düşdüyü anasını bənzədib. Qızdan xoşu gəlib. Bəs qız bunun dalınca niyə düşüb? Bəlkə də artıq ölmək istəmir. Bu arada mən Bəxtiyar obrazını canlandıran Mehdi Sadiqi tanıyıram və bilirəm ki, üzündə belə bir çapıq yoxdur. İki ehtimal var. Ya üzündəki çapıq bu adamın türmədə yatdığı və avtoritet kimi tanınan cinayətkarlar tərəfindən qoyulmuş bir izdir, hansı ki bu qəhrəmanın günahkar olduğunu göstərən bir simvoldur. Ya da ki, bərbərin səhvidir. Azərbaycanlısan sən. Hı.
Niye her defa Azerbaycanlısan sen sualına hə cevabı verəndə vururlar? Bəs bilmirsən ki, ilk dəfə tanıdığın Azerbaycanlı kızla belə rəftar eləmək olmaz? Bəs bilmirsən ki, ilk dəfə tanıdığın oğlanın evinə getmək olmaz? Otaqdakı portretlər və heykəl nümunələrindən başqa kələ sümüklərin sayı diqqətimi cəlb elədi. Birinci elə bildim qəhrəmanımız Jeffrey Dahmer kimi seril qatildir. Səsib çaxsat bilən. Amma elə deyilmiş. Dəyişmək olar amma həyatımızı. Bir yerdə. Adam 2 saatdır tanıdığı qıza təklif edir ki, sıfırdan həyat başlasınlar. Niyə də, yəni niyə? İki nəfərin arasında içkili olan xanım olmasına baxmayaraq, o daha məntiqli danışır. 3-4 saat deyə tanıyırıq bir-birimizi. Uşu bir yerdə həyatımızı dəyişirik. Özünü Adəm kimi təqdim edən Bəxtiyar elə ona uyğun da zarafat edir. Deyək ki, mən səninlə razılaşdım. Maksimum nə edə bilərsən mənim üçün? Alma dərərəm. Buradan başa düşürük ki, Havvamız da Adəmi yaxın zamanda sınağa çəkəcək. Yaşayarıq görərik də. Görəcəm. Ailə problemlərini və başına gələnləri Aysel nağıl formasında Bəxtiyara danışır. Biri var idi, biri yox idi. Bəs Bəxtiyar nə edir? Toya bir neçə gün qalmış, qız başa düşür ki, səhv edir. Film boyu ikinci dəfədir ki, Aysel'dən sonra bu portretə fokuslanırıq. Yaradıcılar bizə burada nə demək istəyir? Fikrimizə portretdə anasını belə təsəvvür edir və ona bənzər bir qız da qəfildən qarşısına çıxdığı üçün onun əl çəkə bilmir. Adəm! Adəm, Adəm, dur, dur, nağıl bitti. Qız səsini yazıb evinə qayıdıb. Bütün gecə onu axtaran problemli ailəsi haqlı irad bildirir. Gecə səhərə qədərsən, harada sülənirdin? Eşitmirsən məni? Cavab ver mənə. Qızdan daha çox qardaşı həyəcanlanır. Harada idin? Cavab ver mənə. Cavab ver, kimdən səhərə qədər nə pax yirdin? Nərmindən idin? Bunu vaxtında denəndə gərək şilliyə yiyəsən. Yaranan pauzanı, musiqini, aktorların üz ifadələrini nəzərə alsaq, başa düşmək olar ki, Nərminlə bağlı gizli bir məqam var. Kişinin qıza olan münasibəti qəfildən dəyişdi. Axı, kimdir bu Nərmin? Nastreyna yoxdur. Yarım verim atırsan. Gələ, ondan sonra bir dənə pütöv verim. Kakrazır, deyə atolun 60 illiydi. Aha, deməli, nişanlısının da narkotiklən xəbəri var. Bəlkə də Aysel ilk narkotiklə tanışlığını Raufu borçludur. Qızımın bu qapıdan gəlin paltarında çıxmağının şərəfinə qaldırıram. Bu səhnədən görünür ki, Aysel'in ailəsi toya hazırlaşır. Aysel isə bu evliyə həvəsli deyil və ümumiyyətlə ailə daxilində gərginlik var. Evə qayıdan Fərdin qabağına bariyer çıxır. Fərid də oradan heç cürə keçə bilmir. Hello, Habibi. Mücəli xanım. Azərbaycanlısan sən? Bəli. 5 dəqiqə qaş, get, get. Vurmadı. Axı bu sualdan sonra vurmalıydı. Sujet xətti qırıldı. Yadva gəlir də səbirlən sual vermişdim. Maksimum mənə görə neyniyə bilərsən? Aysel'dən flashkart alan Bəxtiyar onun dəvəti ilə atasının ad günə gəlir. Adım Adəmdir, Süleyman dayının batısı oğluyam. Bəxtiyarın mənasız cəsarəti onun başına problem açmağa davam edir. Deyirəm, ərəb olsaydın. Bəyənirdiniz, deyimi? Aydın olur ki, Fərdin saflığından istifadə edib onu yüklüyürlər. Şot 5 mu? Nə qədər? 5 manat. Son anda Leylanın Fərdə yazığı gəlir və fikrindən daşınır. Fərid də ki, atasının ad günündə masajsız qalır. Ya da qalmır. Qonaqların qabağında öz oğluna bunu edən Bəxtiyarı nə edər? It was at this moment that he knew. He fucked up. Bu biri tərəfdə isə Bəxtiyarı içizdirən Ziya, Bəxtiyardan səhv tutmağa çalışır. Bəxtiyar da ki, sağ olsun, heç əziyyət də vermir. Ticarət nə əmir? Nə ticarəti? Narkotik. Əmir, bu reseptli dərmanlar var, lirika, travmada ol. Qardaş bilər. Yaxşı, özünü yandırırsan. Qaqaşı niyə zibilə salırsan? Süleyman, yekə kişisən. Zəng eləyib təbrik eləmirsən. Gördüm, səndən xəbər yoxdur. Özüm yığdım. Nəyə aiziyyə, nə yadımdan çıxıb yenə? Bu da mənasız cəsarətin sonu. Bəxtiyarı da belə itirdi. Düşündüm ki, birdən gözləmədiyim bir şey baş verir. Aysel özünü asır. Görəsən, bu Qaraqan trekində olan Aysel'dir. Aysel gündəliyindən çırır səhifələri, haradasan host məni valideynlərdən qurtar. Bəxtiyar qıza baxdıqca uşaqlıq travması da gözünün qarşısına gəlir. Qız niyə özünü öldürdü? Qız bunu fədakarlıqdan mı eləyir, yoxsa bir planı var? Ölməmişdən qabaq Aysel Bəxtiyarın cibinə nəsə atır. Çox güman növbəti flashkartdır. Bəxtiyar gəlməsəydi, qız özünü asmayacaqdı. Onda elə çıxır ki, qaqışdan sırf istifadə edir. Yadınızdadırsa, filmin əvvəlində səsin açıqlamasını deyəcəkdim. Filmin ortasında belə bir səhnə var idi. Siz burada nə işidirsiniz? Mən bunu işidirəm.
Bu siqnal kömək çağırışı kimi istifadə olunur və belə səslənir. Bəlkə də buna görə yaradıcılar səsin ortasında nöqtələr qoyublar. Filmin sonunda eşitdiyimiz bu səs kömək çağırışıdır. Serialı elə bitirirlər ki, istəyirsən ikinci bölümə də baxasın. Anti-qəhrəmanın gözündən çəkilən bir serialı izləmək maraqlı idi. Yəni, bugünə kimi yerli seriallarda belə bir şey görməmişdim. Əgər bu video bəyənilsə, növbəti bölümləri də şərh edəcəm. Bugünlə isə bu qədər. Sağ olun.